2026-cı il RFM 7-ci sinif final turuna düşmüş 5-ci sualın həllinə baxırıq. Deməli, A üstəgəl B bölü C 11 alınır. B üstəgəl A bölü C 14 alınır. A natural 11 naturaldırsa, deməli B bölü C-dən naturaldır. Buna bir M deyək. Yəni B oldu MC. Eyni üsulla A bölü C'dən naturaldır. Buna bir N deyək. A oldu NC. Onda təzədən A-nın əvəzinə yazaq. NC üstəgəl B bölü C-nin əvəzinə M bərabər 11. B-nin əvəzinə MC üstəgəl A bölü C əvəzinə N bərabər 14. Bunları toplasaq M plus N vurulsun C üstəgəl 1 bərabər 25 alınır. Burada yalnız M plus N bərabər 5, C plus 1 də bərabər 5 olması mümkündür. Əgər 1 və 25 kimi vuruqlara baxsaq, onda hansısa ədəd orada 0 olacaq. Amma şərtdə yalnız natural ədəddir. Bizdən soruşduğu, deməli, A üstəgəl B bölünsün C kəsiridir. A-nın əvəzinə NC, B-nin əvəzinə MC yazırıq. Bölünsün C. İxtisardan sonra qalır M plus N. Onun da qiyməti 5'dir.